Hadisə, demək heç bizim ehtiyacımız olmadığımız halda, yəni bizim evimizin üstü tam təmirli idi, özümüz şiflə örtmüşdük, hər şey normal idi. Gəldilər ki, qəfildən sökürük. Söküntü başladı ayın 16-sından. Başladılar birinci padezdən tutmuş, 5-ci padezə kimi dalbadal bütün hamısını söktülər. Yəni heç aramla eləmədilər bunu, nə hava şəraiti nəzərə aldılar, heç nə nəzərə almadılar. Söktülər. Biz de dedik ki, sabah yağış yağacak. Çünkü bizim üstüne çatanda haberdarlık elədim. Sabah yağış yağacak. Belki saxlayasınız. Dediler ki, yox, elə bir şey yoxdur. Ya yağışıdır, ötüb keçəcək. Sumqayıt şəhər 2-ci məhəllə ev 1A mənzil 52-də yaşayan bina sakinləri ayın 17-sində baş verən yağış nəticəsində evlərinin dam örtüyünün öncədən söküldüyünə görə evlərinə ciddi zərər dəydiyindən şikayətçidir. Elə həmin gün Sumqayıt İcra Hakimiyyətinə Mənzil Kommunal Təsərrüfat Birliyinə dəfələrlə müraciət etdiyini bildirən şikayətçilər şikayətlərinə baxılmadığını qeyd edir. Sakinlər öz növbəsində onlara dəymiş ziyanın ödənilməsini tələb edir. Ətraflı video müraciətdə. Oruc Valalə, Qürbət qızı. Hadisə, demək, heç bizim ehtiyacımız olmadığımız halda, yəni bizim evimizin üstü tam təmirli idi, özümüz şiflə örtmüşdük, hər şey normal idi. Gəldilər ki, qəfildən sökürük. Söküntü başladı ayın 16-sından. Başladılar birinci padezdən tutmuş, 5-ci padezə kimi dalbadal bütün hamısını söktülər. Yəni heç aramla eləmədilər bunu, nə hava şəraiti nəzərə aldılar, heç nə nəzərə almadılar. Söktülər. Biz de dedik ki, sabah yağış yağacak. Çünkü bizim üstüne çatanda haberdarlık elədim. Sabah yağış yağacak. Belki saxlayasınız. Dediler ki, yox, elə bir şey yoxdur. Ya yağışıdır, ötüb keçəcək. Və bir başda söyməyə başladılar. Bəli, başladılar sökməyə. Söküntü getdi. Səhər sübündü, seyircidən durduq ki, möhkəm yağış yağdı. Çox pis vəziyyətə düşdük. Evinizə ümumilikdə nə qədər zərər dəyər təxmin? Mən onu hesab edirəm. Bütün otaqlar, üç otağın hamısı, koridor, kuxuna hamısını çəkib görə bilərsiniz. Qonşular hamısı bir-birinə əlaqə saxladı. İstisini biz əhləşdi, neynəmiyək. Tez üz tutduq ancaq JK, mənzil istismar şöbəsinə. Orada da ki, heç kim, yəni müdür də çıxdı qabağıma, dedi, mənlik bir şey yoxdur, bunu mən eləməmişəm, mən bu işlərə baxmıram. Mən ancaq zibil puluna baxıram, həyətin təmizliyinə baxıram. Bu məndən asılı bir şey deyil. Bunu icra hakimiyyətinin nəzdində olan təmir tikinti trust eləyibdir. Ora müraciət eləyin. Oranın nömrəsini verdi. İstisini biz yığdıq, düşə bilmədik. Məcbur olduq getdi icra hakiminə. O yağışla, o silinə icra hakiminə getdi. Orada da bir ərizə yazdıq, qoyduq ki, bu işlə əlaqədə bir neyse bir gəlib yerində baxsınlar, bir tədbir görsün, bir aksiya təşkil etsinlər. Bu deyən sonra ziyanı biz heç bir sübut eləyə bilməyəcəyik ki, belə bir şeydir. Oradan da çıxdıq, üst tutduq mənzil istismar şöbəsinə. Orada da heç kimi tapmadıq, qapıdan bizi içəri buraxmadılar. Məcbur bir nəfər axır xahişlə keçdi, bir nəfər oturdu, yəni gedən qonşulardan bir nəfər ərizəni yazdıq. Düşdü aşağıda, imzaladıq, ərizəni qoyduq, gəldik. Yenə artıq üstündən 2 gün keçib, heç kim gəlmədi, heç maraqlanmadılar ki, belə bir iş var. Yəni bizə də bu səhnənkarlıq prosesi bizi çox təsir eləyir ki, bu dərəcədə səhnənkarlıq olaraq bütün 4-cü mərtəbə neçə qonşu, 8 qonşu yoxdur, eləmi? 2, çox, 10 qonşu. 10 qonşu hamısının vəziyyəti bu günlərdir. Yəni lüstrdən su damırdı. Biz bu günləri yenə deyirəm, düyənləri, flakonları dəyişmişik, səhər gəlmişik, yenə flakonlarım dolub su ilə. Demək o yağışlı hələ də orada var. Düzdür, iş gedir orada, amma o iş bizə nə lazım da? Artıq bizə dəyəndə yağışdan sonra başladı. Yağışdan sonra, bəli, yağışdan sonra başladı. Zərər dəyəndən sonra, bəli. Xanım, sizdə də eyni vəziyyətdir? Eyni vəziyyətdədir. Məndə də eyni vəziyyətdir. Sizdə neçə evə ziyan dəyib? Bizə məndə burada 3 otaqdır. Məndə 2 otaqlıdır. 2 otağın ikisinə də elə bir kratdan su tökülür də o vəziyyətdə. Bəli, indi də yorğan döşəyimcə suyun içindədir. İş gedir, yəni çölə ata bilmirəm, qalıb elə. Da evdəki yaman gündədir. Sizdə ev təmirli idi? Otağımın biri tam yaxşıdır, təmirlidir. İndi öbürsü də indi evdir də, yaşlı adamam. Hər cür ola bilər, ancaq batıb da, o da batıb. Dəhşət bir gəlir. Yorğan döşək suyun, gəldim ki suyun içindədir. Bax o vəziyyətdir, yorğan iş. Sizdə də eynən? Bəli, eynidir. Bizdə də 3 otaqdır. 3 otağın hamısına su damıb. Hətta qonaq otağında 4 sıra su damıb. 4 sıra lüstrin içindən. Elə bilin ki, duşdan su axan kimi su axırdı. Hətta parketim də qabarıb. Parketə də su damıb. Biz şikayətə gedəndə evdə uşaqlar da onlar bilməyiblər. Yəni, qoruya bilməyiblər. Ümumi olaraq, bax, belə deyək, o həmən hadisə neçə saat davam elədi ki, tam olaraq... Səhər saatlarından, ayın 17-si, avqustun 17-sindən yağış səhər tezdən başladı. Saat 8-də işləmiş, mən özü durmuşdum.
8 işlenmiş. Yavaş yavaş yağdı. Sonra gücləndi yağış. Da özü gördük ki, batı, böyle yığışdıq, getdik çəkə. Çəkdən də icra hakimiyyətinə. Biz icra hakimiyyət, çəkdən çıxanda yağış kəsmişdi. Təzən bir də başladı. Məndə də heç kim yoxdur, özüm tək yaşayıram. Gəldim, gördüm ki, nə, yorğun bütün pastelim suyun içindədir. Ümumiyyətlə neçə saat o yağış davam elədi həmin vaxtda kollarda? Yağış valla 4 saat, 5 saat getdi. Saat elə bil 2-nin yarısı idi. Yavaş yavaş sakitləşdi. Amma yağış dayandı, yağış dayandan bir neçə saat sonra hələ də axmağa davam eləyirdi. Bütün o palçıqlı su. Tökülürdü, yaşarı. Mənim otama girsəniz, bax, sap sarı belə məsələ, bax, vermişik də. Vermişik, yəni bizim arahat elə. Şikayətiniz davam edir mi yoxsa? Yəni gözlü cavab gözləyirik. Ki görə bizim ərzəmizə nə cavab verəcəklər? Zərərin ödənilməsini istəyirsiniz? Bəli, əlbəttə istəyirik. Çünki biz üçümüz də, məsələn, ailə başçısını itirmiş insanlarıq. Üçümüzün də evimizdə bir kişi xeylağı yoxdur ki, bu işlə məşğul olsun. Yəni, bizə dvayna uydardı bu. Bizim elementar bir dənə muxvarası bir adamımız yoxdur. Plus nakladka hələ bir bizə artırırlar, iş artırırlar. Yəni bir nəfər qapını döyüb maraqlanmadı ki, istər pravdomu olsun, istər kimisi olsun ki, bəs gələ bir baxaq görək nə olubdur. Bizə hələ bu məsuliyyətsiz ona görə laf çox yer eləyib ki, heç kimin vecinə deyil, şto tvaritsə nə olur, heç kimin vecinə deyil. Təzəcə üstünü götürmüşdüm, mənə lazım idi o. Bu heç bizə lazım olmuş deyil. Aşağı yaşıb götürmüşsün. Hər özümü götürmüşdü. O götürdü, mən götürüb də belə... Tam bizə qətiyyənin ehtiyacı yox idi, belə bir şey ehtiyacı yox idi. Nə var, nə var, bütün şəhərdə eyni krişalar olsun deyə, sən mənim evimi bu günə qoymalısan, buna kim cavab verəcək?